Azərbaycan Xalq Cümhuriyyətinin 102-ci il dönümü münasibətilə tarixi Qalata körpüsündə iki dəfə bayrağımızın rəngləri əks olunub. Eyni zamanda 15 iyul şəhidləri Fatih Sultan Mehmet və Yavuz Sultan Səlim körpüləri Azərbaycan bayrağının rəngləri ilə işıqlandırılır. Qeyd edək ki, 102 il əvvəl Şərqdə İlk Demokratik Respublika qurulub. Azərbaycan Xalq Cümhuriyyətinin qurulması 28 may 1918-ci ildə Tiflis şəhərində Qafqaz canişinin binasında Məhəmməd Əmin Rəsulzadənin sədri olduğu Azərbaycan Milli Şurası tərəfindən bəyan edilib.